Salam, hər vaxtınız xeyir. Bu gün mən sizə çoxluq haqqında danışub, sonra da Lambuzovdan çoxluqlar testinin B variantının hərflərini izah edəcəyəm. Deməli, təkcə bizə A və B çoxluqları burada göründüyü kimi verilmişdir və bunu Venn diaqramında göstərmək lazımdır. Venn diaqramını göstərmək üçün əvvəlcə hər üç ikisinin də ortaq olanları, yəni 3-dür, 4-dür hər ikisində var. Bunları bu ortada yazıram: 3-nə 4 a çoxluğundan 3 ilə 4-ü ortada yazandan sonra yerdə qalanları bu tərəfə düzürəm 5 6 7 8. B çoxluğundan da 3 ilə 4 orta yazıldığına görə 0 1 2 də qırağa yazılır. İndi bunların birləşməsini tapmaq lazımdır. Birləşməsini tapmaq üçün burada nə qədər element varsa, hamısını yazmaq lazımdır. 0-dan 8-ə qədər olan elementlərdir. Və görürük ki, 3-lə 4 hər ikisində var, lakin biz də bir dənəsini yazırıq. Yəni 2 dəfə 3 yazmaq olmaz. Çünki artıq 3 bir dəfə yazılmışdı. Bu çoxluqların kəsişməsi isə bunların hər ikisində olanlardan ibarətdir: 3 və 4. Fərqini tapdıyəndə A-nın B-nin ortaqlarını yazandan sonra bunları çıxırıq. Çıxanda A-da nə qalırsa, bu olur A-x B fərqinin cavabı. B-dən A-nı çıxanda yenə ortaqları qeyd eləyəndən sonra bunları çıxanda B-də nə qalırsa, yəni 0 1 2 bu dolur B-lərin fərqi. İndi eyni çoxluqlar üçün N A nə deməkdir? N A A çoxluğundakı ələmlərin sayıdır. 6 dənə n b 5 dənə a ilə b-nin birləşməsində 9 dənə elementimiz var. a ilə b-nin kəsişməsində 2 dənə element var. a-dan b-ni çıxanda 4 dənə element qalır. b-dən a-nı çıxanda isə 3 dənə elementimiz qalır. Deməli, bizim var bir dənə də əsas düsturumuz. Əsas düsturu sözlə ifadə edəndə belə deyirik ki, iki çoxluğun birləşməsinin elementlərinin sayı bunların özlərinin ayrı-ayrılıqlıq elementlərinin saylarının cəmi ilə ortaq elementlərinin sayının fərqinə bərabərdir. NA birləşmə B bərabərdir NA + MB - NA kəsişmə B. Bu da oldu əsas düsturumuz. İndi ağ çoxluq nədir? B çoxluğunun hər bir elementi A çoxluğuna daxildirsə, onda B-yə A-nın alt çoxluğu deyilir. Burada B-yə 2, 3, 4 baxıram, 2, 3, 4 hamısı A-da var. Deməli, el belə çaşmağa düşmək olar ki, B çoxluğu A çoxluğundan götürülmüş elementlərdən düzəldilmişdir. Ona görə də B daxildir A yazıram. Bu o deməkdir ki, B çoxluğu A çoxluğunun alt çoxluğudur. Amma C-də olan elementlərin hamısı A-da olmadığına görə C çoxluğu A çoxluğunun alt çoxluğu deyil deyil, açıq çoxluğu deyil isə açıq çoxluq de e, daxil deyil işarəsi ilə göstərilir. İndi keçək testimizə. M çoxluğu və N çoxluğu verilib. Bizə deyilir ki, M ilə N-in kəsişməsini tapın. Kəsişməsini tapmaq üçün hər içində olanları qeyd eləyirəm. 7, 13, 22, bir dənə 26 və bura yazıram. 7, 13, 22 və 26. Bu isə doğru cavab P variantını göstərir. 2-ci testimizdə A-dan B-ni çıxmaq tələb olunur. Daha doğrusu M-dən N-i çıxmaq tələb olunur. N-i çıxmaq o deməkdir ki, N-i götürürük. N-i götürəndən sonra burada yerdə nə qalırsa onlar qalır. 2, 3, 8, 12 və 15. Bu isə uyğun gəlir C variantına. 3-cü testimizdə A, B, C çoxluqlarının verilib bizə deyir ki, bu ifadənin qiymətini hesablayın. İfadənin qiymətini hesablamaq üçün biz əvvəlcə mötərizənin içini hesablamalıyıq. B ilə C-nin kəsişməsi. B ilə C-nin kəsişməsinə baxıram. 3-lərdir, 7-lərdir və 10-lardır. Deməli, yazıram bura. 3, 7 və 10. Və 3, 7 və 10-dan A-nı çıxmalıyəm. A-da da 1, 3, 5, 8 bir dənə də 12 var. Hər içində olanların üstünə xətcəkirəm. Üçlər getdi və salın burda qaldı 7 ilə 10. 7 və 10. Bu isə doğru cavab olaraq B variantını göstərir. 4-cü testi həll etmək üçün əsas düsturdan istifadə edəyəm. 2 çoxluğunun elementlərinin sayı, yəni 21 bərabərdir bu çoxluqların cəmləri ilə 16 + 9 bularının kəsişməsində olan elementlərinin sayını. Bunu da mən bir dənə x götürsəm, bura yazıram x. Burada mən x-i tapmaq üçün 16 ilə 9 toplayanda 25-dən 21-i çıxmalıyam. Eləyir 24. Deməli axtarılan cavab 24 dənədir. Bu isə datosu 4 dənə 25-dən 24 çıxanda 4 qalır. 4 qalır. Bu isə A variantına uyğun gəlir əyni məsələni burada da işləməyolar. Deməli, e, uşaqların sayını tapdıqsa, bizə deməli n, a birləşmə b-ni tapdırır. Birləşməni tapmaq üçün bunları ayrı-ayrılıqda toplayıram. 14 + 16 və ortaq elementlərinin sayını çıxıram. 24-dən 16-nı çıxanda 10, 24-lə də 10-u toplayanda 24. Deməli, sinifdəki şagirdlərin sayı 24 dənədir. B variantına uyğun gəldi. A və B-nin kəsişməsində olan elementlər bunlardır. Birləşməsində 26 dənə element var, B-nin ki 18 dənədir, də A-nı tapın deyir. Yenə də bunu işləməkdən ötrüc gəlin Venn diaqramından istifadə edək. Venn diaqramı çəkirəm. Birinə yazıram A çoxluğu, birinə yazıram B çoxluğu. Hər içində olan elementlərin sayı 4 dənədir. 4-ü yazdım bura. Hamısı bir yerdə 26 dənədir. 26 dənə də burada oldu. MB 18 dənədir. Burada 18 dənə olduğuna görə 4 dənəsini artıq burda yazmışam. 18 - 4 = 14-ü də bura yazıram. A-nın bu bir tərəfinə də x yazıram. İndi deməli mən x^4+14-ün 26 olduğunu bilirəm. Burdan mən x-i tapsam 26-sı çıxılsın 18 budur eləyir 8. x də 8 tapdım. Onda A çoxluğundakı elementlərin sayı 8 dənə, burda da 4 dənə də burda. 8^4 = 12 dənə olacaq. Deməli doğru cavab C variant. 7-ci testdə deyir A-nın B-nin kəsişməsini C ilə kəsişdir. A ilə B-nin kəsişməsi bu çoxluqdur. Baxın, 1 6 4 8 və bunun da C ilə ortaq olanları yalnız 4 və 8-dir. Deməli, cavab olur 4 və 8 elementlərindən ibarət olan çoxluq bu isə D variantına uyğun gəlir. 8-ci testimizdə A, C, B çoxluqları verilib. A-C fərqindən fərqi ilə deyir B-ni kəsişdir. Əvvəl A-dan C-ni çıxaq. Adan C-ni çıxmaq üçün ortaqların üstünə xətt çəkirəm. 4 ilə 4-dür, 6 yoxdur, 9 yoxdur, 12 yoxdur, bir dənə də 15 var. Deməli, burada qaldı 6, 9, 12. 6, 9 və 12. Bunu da B ilə kəsişdirməliyəm. B ilə kəsişdirəndə baxın, ortaqlar oldu 6 ilə 9 və sal. Cavab oldu. 6 və 9 elementlərindən ibarət olan çoxluq bu isə A variantına uyğun gəldi. 9-cu testdə A ilə B-nin kəsişməsində 4 dənə element olduğu verilir. Vendiqramı çəkək ta rahat olmaq üçün. Deməli bu A, bu da B-dir. Kəsişməsində 4 dənə element var. B-dən A-nı çıxanda bura qalır. Burada da 11 dənə elementimiz var. İndi bizə deyək B-də cəmi nə qədər element var? MB-ni tapmaq üçün bunula bunu toplayıram. 11 + 4 = 15 dənə də deməli burada element var. 9-cu testin cavabı D variantı. İndi 10-cu testə baxıram. 10-cu testdə deməli A, B, C çoxluqları verilib. Əvvəlcə A-dan B-ni çıxıb, sonra onu C ilə birləşdirməliyəmmi? A-dan B-ni çıxanda 8-lər getdi, baxın, onlar getdi, 15-lər getdi. Deməli nə qaldı? 2 qaldı burada təkcə. 2-ni də C ilə kəsişdirirəmsə 2 C. 2 ilə C-nin kəsişməsi ilə yalnız 2-dən ibarətdir. Doğru cavab deməli C variantı olur. Sonra ikinci e, onun ikincisində A-dan C-ni çıxdır. Bir dəqiqə. A-dan C-ni çıx, sonra burada belədir. B-dən C-ni çıx və bunları kəsişdir. Deməli A-dan C-ni çıxaq ata seni çıxanda 2-lər çıxdı, 8-lər çıxdı, 10-lar çıxdı, qaldı 15. Kəsişmə. B-dən C-ni çıxanda isə B-dən C-ni çıxanda baxın, 8-lər getdi, 10-lar getdi, qaldı burada 9-la 12, bir də 15. 9, 12 və 15. Bunların da hər içində olan əlemə deyil 15. -di. 15dirsə bu dolur E variant. İndi 3-cü testimizə baxaq. 3-cü testdə deyir A-dan B-ni çıx, sonra A-dan C-ni çıx və onları birləşdir. A-dan B-ni çıxanda 8 10 bir də 15 bayaq da çıxmışdı elə qaldı 2. 2 Birləşmə A-dan C-ni çıxıram indi. A-dan C-ni çıxanda 2 çıxdım, 8 çıxdım, 10 çıxdım, təkcə qaldı 15. Və bunları da birləşdirsəm 2 ilə 15 olur. 2 ilə 15 isə B variantına uyğun gəlir. Testlər haqqında o qədər, sağ olun, sizə uğurlar.